Fransa'da geçirilmiş ilk kino seanstan 2 yıl sonra 1898 ilin avqustun 2-sində Bakı Elmi Foto Derneğinin katibi, naşir və fotoqraf Aleksandr Mişon özünün lentə aldığı Bibi Heybətdən Neft Fontanı yangını, Əlahəzrət Buxara əmrinin yola salma mərasimi, Qafqaz rəqsi, Xronikal sənədli və İlişdin adlı bədii sujetlərin müstəqil nümayişini təşkil etmişdi. Həmin gün Milli Kinonun yaranması günü sayılır. Ümumi Milli Lider Heydər Əliyevin 2000-ci il 18 dekabr tarixli sərəncam ilə avqustun ikisi kino işçilərinin peşə bayramı Azərbaycan Kinosu günü kimi qeyd olunur. Ötən əsrin əvvəllərində Pati, Pironi, Filma kimi xarici kino şirkətləri Bakıda filiallarını açaraq film istehsalı ilə məşğul olublar. 1916-cı ildə yazıcı İbrahim bəy Musabəyovun eyni adlı povesti əsasında Neft və Milyoner Səltənətində, 1917-ci ildə isə Üzeyir Hacıbəylinin eyni adlı operettası əsasında Aşım Malalan qısa metrajlı bədii filmləri çəkilib. Hər iki filmin rejissoru Peterburqdan dəvət olunmuş Boris Svetlov, operator isə Grigori Lemberg idi. Dublyaj studiyası isə ölkəmizdə keçirilən 1-ci Avropa oyunlarına həsr olunmuş Bakı Avropa Oyunları 2015 adlı tam metrajlı sənədli filminin istehsalını reallaşdırıb. Ekran əsərlərimizin beynəlxalq miqyasda təbliği istiqamətində də işlər görüb.